Son illər Bərdə rayonunda əkinçiliyə maraq artıb. Bunun da səbəbi rayon ərazisində əkilən kənd təsərrüfatı təyinatlı bitkilərin vaxtında suvarılmasıdır. Bunun nəticəsi olaraq suvarılan sahələrdən bol məhsul əldə edilib və bu proses 2024-cü ildə də davam edir. Rayonun əkin sahələrinin suvarılmasını Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin Bərdə rayonunda fəaliyyət göstərən Yerli İstismar İdarəsi həyata keçirir. İdarə Bərdə rayonunda 64 min hektara yaxın əkin sahəsinin suvarılmasına xidmət edir ki, bunun üçün balanslı olan 1200 kilometrdən artıq suvarma kanalından istifadə edilir. Rayonda suvarılmanın vaxtında aparılması istiqamətində subarteziyan quyularının da sazdığına daim diqqət yetirilir. Bərdədə 63406 hektar əkiləcək suvarılan sahə vardır. Bunlardan 38178 hektar Qarabağ kanalının payına düşür ki, Qarabağ kanalı vasitəsilə suvarılır. 17375 hektarı subarteziyan quyularının hesabına düşür. Tərtər çayı vasitəsilə 2916 hektar suvarılır. Mexaniki qurğu ilə 4937 hektar suvarılır. Bu suvarmanı mütəşəkkil təşkil eləmək üçün biz kanalların hamısını dildən təmizləmişik. İdarə tərəfindən rayon ərazisində su problemi yaşayan ərazilər də artıq su ilə təmin olunur. Belə yaşayış məntəqələrindən biri də Həsənqaya deyilən ərazidir ki, bura 450 metr məsafədən boru ilə yeni su xətti çəkilib. Sakinlər artıq həm əkin, həm də həyətyanı sahələrini asanlıqla suvara biləcəklər. Bu torba çəkilməmişdən əvvəl biz çox problem yaşayırdı həddən artıq. Bu tərəfdə bir 30-40 ev var, bəlkə də 10-15 ev su getmir ora. Burada bax bu küçədən qabağa 22 ailədir, 22 evdir. Biz su üstündə problem üzləşirdik, həddən artıq problem üzləşirdik. Doğrudan da bu ərazidə yaşayan insanlar su sardan çox böyük əziyyətlər çəkirdilər. İstər məhlələr, istər pay torpaqlarında, indi yuxarıda da gözəlişlər görüləcək inşallah. İndi bizim bağlarımız su görür. Həsənqaya ərazisində suyun çəkilməsi çətin proses olsa da, Yerli İstismar İdarəsi tərəfindən bu proses tezliklə yekunlaşıb. Əhali su ilə təmin olunub. Həsənqaya deyilən zonada bizdə su qıtlığı var idi. 30 illərlə orada su yox idi. Təzyiqli boru vasitəsilə, 630-luq boru vasitəsilə, təzyiqli boru vasitəsilə biz onu 10 metrlərlə yuxarı qaldırdıq. Burada, orada həmən o su qıtlığı olan yerdə də pambıq, qarqıdalı, soya, orada Bərdə bilirsiniz ki, payızlıq əkinlərə çox diqqət verən cəmaatdır. Qeyd edək ki, Bərdə rayonunda əsas su mənbəyi Qarabağ suvarma kanalı, Tərtər çayı, subarteziyan quyuları və Kür çayı üzərində qoyulmuş nasos stansiyalardır. Rayonda suvarma iki üsulla, mexaniki və öz axımı ilə həyata keçirilir. Öz axımı ilə 39510 hektar, mexaniki üsulla isə 23895 hektar sahə suvarma suyu ilə təmin olunur.